آدمیان جلدی دوزدی آشقلر بی چستی آقامون اشکی بیزه بستی آقامون اشکی بیزه بستی سلام بیز امامالی آشقلی هیئتنی کسر خدمتسیلری olarak sizleri bütün müsəlmanların xilaskarı olan İmam Zaman ağamızın mövludu münasibəti ilə təbrik edirik. İmaməli Aşıqlı heyəti tərəfindən sizlərə kiçik bir mövlud hədiyyəmiz var. İmaməli Aşıqlı heyətinin daimi izləyicilərinə ürək sözünüz varsa buyurun. Biz müsəlman əhli olaraq imamlarımızın hamısını bilməliyik, peyğəmbərlərimizi bilməliyik. Biz o ibadət əhliyik. Mən özüm də ibadət edən bir insanam. Hamımız zühur etməsini gözləyirik ki, gəlsin yer üzündə haqsızlıqları, o nətərdələr Allahın yolunda insanları öz yollarına qaytara bilsin, qaytarsın. Yəni insanlar bir-birini qaytara bilmir. Burada mən rastlaşdım. Çox mən sevindim. Yəni həqiqətən çox şadım. Sizə getdiyiniz yolda atdığınız adımda da uğurlar artırıyorum. Biz İmaməli Aşıqlı heyətinin kiçik xidmətçiləri olaraq sizlərə bütün müsəlmanların ixlaskarı olan İmam Zaman ağanın mövlüdü münasibəti ilə təbrik edirik. Və İmaməli Aşıqlı heyət tərəfindən sizlərə kiçik bir mövlüd hədiyəmiz var. Daimi izləyicilərinə ürək sözünüz varsa buyurun. Görünüşünüz uğurlu olsun, Allah kömək olsun, Allah uzun ömürlər olsun. Veriliş özü sizin vermişsiniz. Sağ olun. Bütün müsəlmanların xilaskarı olan İmam Zaman ağamızın mövludu münasibəti ilə təbrik edirik. Sanbəkə qazadələri, rəhbəri Məhdi ağadi. Bizim gözəl xeyirxalq işlərini gördüyünüzə görə sizə qürur duyuram və bu işlərimizə görə sizə hər zaman uğur olacaq. İmaməli Aşıqlı heyət tərəfindən sizlərə kiçik bir mövlud hədiyəmiz var. Çox sağ olun, bayramınız var. Mövludunuz mübarək olsun. Allah sizləri inşallah İmam Zaman aşıqlərindən qərar versin. Ağa zühur eləsin, siz də onun davamçıları olasınız inşallah. Salam, biz İmaməli Aşıqlı heyətinin kiçik xidmətçiləri olaraq sizlərə bütün müsəlmanların xilaskarı olan İmam Zaman ağanın mövlüdü münasibəti ilə təbrik edirik. Davam ya Məhdi, əl-acəl ya Məhdi, əl-acəl ya Məhdi. Ey səba bizdən apar yarə pəyam ya Məhdi. İmaməli Aşıqlı heyəti tərəfində sizlərə kiçik bir mövlüd hədiyyəmiz var. Mövlüdünüz mübarək, həmişə belə uğurlara inşallah imza atasınız bu yaşda da. Belə iş görürsünüz də sizə halaldır yəni. Sağ ol. العجل يا مهدي العجل يا مهدي العجل يا مهدي